Naxçıvanın ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinə başçılıq edən Eldar Mahmudovun bandasının üzvlərindən olan General Vəli Ələskərovun saxlanıldığı həbsxanada öldüyü haqda xəbərlər yayılıb. Belə xəbərlər artıq ikinci gündür yayılsa da, müvafiq rəsmi instansiyalar onu nə təsdiq, nə də təksib etməyib. Vəli Ələskərovun vəkilinin və ailə üzvlərinin də xəbərə münasibəti məlum deyil. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Penitensiar Xidmətin mətbuat katibi Mehman Sadıqov virtual orqa Ələskərovun öldüyü barədə xəbərin nə təsdiq, nə də təksib edib. Bildirilir ki, onlarda bu barədə informasiya yoxdur və Ələskərovun vəkilinə müraciət etmək məsləhətdir. Vəli Ələskərov, Naxçıvan Milli Təhlükəsizlik Nazirliyinə rəhbərlik etdiyi dövrdə saxlanılan şəxslərə qarşı qeyri-insani, vəhşi işgəncələr verməsi ilə tanınırdı. Hətta o, özü şəxsən işgəncə prosesində iştirak edirdi. Qurbanlar isə həm sadə vətəndaşlar və iş adamları, həm də vətəndaş cəmiyyəti fəalları olurdu. Bir neçə il əvvəl isə kütləvi informasiya vasitələri Vəli Ələskərovun göstərişi ilə saxlanılan Qıvraq kənd sakini ilə bağlı dəhşətli əhvalat haqqında yazıb. Həmin şəxsə uzun müddət işgəncə verilib. Məcbur etməyə çalışılıb ki, törətmədiyi cinayəti boynuna alsın. Lakin o işgəncələrə dözüb və ifadə verməyib. Bunu görən general əmr edib ki, həmin adamın yoldaşını və qızını tutub MT-nin təcridxanasına gətirsinlər. Ələskərovun cəlladları bu əmri yerinə yetirir və saxlanılan şəxsin yoldaşı ilə qızını tutub təcridxanaya gətirirlər. Bəzi təhdidlərdən sonra buna dözməyən qıvraq sakini tələb olunan ifadəni imzalamalı olur. Lakin Vəli Ələskərov təkcə siravi vətəndaşlara, iş adamlarına və vətəndaş cəmiyyəti fəallarına işgəncə vermirdi. Sonradan məlum olub ki, Eldar Mahmudovun göstərişi ilə Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov da izləyib. Barəsində kompromatlar toplayaraq Bakıya ötürüb. Mahmudovun bandası dağılandan sonra 2016-cı ilin aprelində Ələskərov da həbs edilib və bu dəfə təcridxanada onun özünə işgəncələrin verildiyi və alçaldığı məlum olub. Daha sonra köçürüldüyü həbsxanada isə generalın tualetləri təmizlədiyini görənlər olub. Ələskərov vəzifə səlahiyyətlərindən sui-istifadə, mənimsəmə, rüşvət və digər cinayətlərdə təqsirli bilinərək uzun müddətli həbsə məhkum edilib.